Salam değerli futbol severler, ekrana yaxın oturun. Turan Tovuzu böyük hesabla məğlub edən Qarabağ komandasının baş məşqçi Qurban Qurbanovdan transferlərlə bağlı maraqlı açıqlamalar var. Eyni zamanda Avrokubok maçı öncəsi də bəzi açıqlamalar diqqəti çəkib. Gəlin, bunları sizin nəzərinizə çatdırım. Sizlər isə videonu bəyənin və şərhlər bölümündə fikirlərinizi yazın. Kanala abunə deyilsinizsə, abunə olub bildirişləri açıq tutmağı unutmayın. Qarabağ komandasının baş məşqçisi Qurban Qurbanov transferlərlə bağlı maraqlı açıqlama verib, onu sizin nəzərinizə çatdıraq. Qurban Qurbanov Qarabağın Turan Tovuzu məğlub etdiyi oyundan sonra mətbuat nümayəndələrinə açıqlamalar verib, futbolçularımın qələbə münasibəti ilə təbrik edirəm, vacib oyun oldu, bundan daha vacibi az oynayan futbolçuların idman formasını yaxşılaşdırmaq idi. Layiqincə yerinə yetirdilər. Rotasiyalar olsa da komandada dinamika və sürət yaxşı görünürdü. Qarşıdakı günlərdə oyunlarda idman formalarını geri qaytaracaqlar. Turan Tovuzun özünə məxsus oyun dəst xətti var. Başqa sistemdə oynayırlar və bunu da yaxşı icra edirlər. Ulduzmağı xoşlamırlar. Sona qədər mübarizə aparırlar. İlk hissədə top itkilərimiz çox idi, amma ikinci hissədə daha yaxşı oldu, deyə Qurban Qurbanov bildirib. Qarabağın baş məşqçisi Qurban Qurbanov Milli Premier Liqasının ikinci turunun Turan Tovuzla görüşündən sonra keçirilən mətbuat konferansında bunları deyib, həmçinin jurnalistlərin suallarını cavablandırıb. Jurnalistin sualı belədir: sizcə oyunu daha gec saata təyin etmək olmazdı, onsuz da Sumqayıt sabah görüşü təxirə salınmışdı. Qurban Qurbanov isə çox istəyirdi, futbolçular əziyyət çəkdi, bəlkə biz də PFL-ə müraciət etsəydik, yox deməzlər, sadəcə digər oyunun təxirə salındığı iki günün içərisində bilindi, ola bilər ki, heç birimizin ağlına gəlmədi, bu barədə düşünmədik, məncə müraciət etsəydik, yox deməzlər, xeyirlisi. Avropa Liqasındakı rəqibiniz olan Helsinkini Bakıda gördünüz, daha yaxından tanıdınız, onların zəif və güclü tərəfləri barədə nə deyə bilərsiniz, deyə sual verilib. Qurban Qurbanov sizə belə cavab verib, hələ ki, çox açıqlama verməyim düzgün olmaz. Bir komanda haqqında ancaq pozitiv fikirlərim olur, hansı ki, yaxşı komandadır. Həmişə demişəm ki, bir komandanın məşqçisinin öz oyun sistemi varsa, bunu yaxşı yerinə yetirdilərsə, deməli, onlar stabildir. Finlandiya klubu da onların içərisindədir. Onlar öz oyun sistemlərini yaxşı icra edirlər. İllərdir bunu qoruyub saxlayırlar. Futbolçular bir-birlərini yaxşı tamamlayırlar. Helsinkini Bakıda oyunda daha yaxşı tanıdıq. Bizi xeyli yordular. Bakıdakı maçda bəzi tapışmamazlıqlar var idi. Çalışacağıq ki, səfərdəki oyunda bunları aradan qaldırıb, oyunun gedişatında daha diqqətli, daha aktiv olaq, böyük ehtimalla Helsinki-də qarşı Finlandiyada daha çox güc sərf etməliyik. Çünki bu komanda çempionatın ortasındadır, idman forması yerindədir. Maksimum hücumda oynamağa çalışacaq, yoxsa yaxşı hazırlaşacaq ola bilsin ki, Helsinki sürpriz etsin, riskə getsin, maraqlı görüş olacaq. Qarabağ növbəti transferi reallaşdıracaqmı bu suala? Qurban Qurbanovun cavabı nə olub, onu da sizin nəzərinizə çatdıraq. Ola bilər, bir neçə oyuncu var ki, danışıqlar gedir, mövqeyə gəlincə istənilən yer olması mümkündür. Və jurnalistlər sual veriblər ki, Çili mətbuatı yazmışdı ki, Qarabağ Kolo-Kolunun vingeri ilə maraqlanır, bu doğrudurmu? Bu suala isə Qurban Qurbanov belə cavab verib, biz bir çox futbolçularla maraqlanırıq, danışıqlar aparırıq. Ola bilsin ki, həmin futbolçunun adı da məhz bu siyahıda var. Yəni, Qurban Qurbanov təkzib etməyib, dəyərli dostlar və bir neçə futbolçunun transferi olunacağını işarə vurub. Helsinki ilə cavab görüşünün suni örtüklü meydanda keçirilməsi komandaya mənfi təsir edəcəkmi sualına? Təbii örtüklü meydanda oynamaq bizim üçün daha rahat, daha asan, daha maraqlıdır. Başqa sürət olur, futbolçular daha güvənli oynayırlar. Hansısa problemlərimiz olacaq, amma bu barədə düşünmürük. Azərbaycanda da belə meydançalarda oynamışıq. Hər halda təbii örtüklü meydanda oynasaq daha yaxşı idi. Futbolçularımız süni örtüklü meydanda daha diqqətli olmalıdır. Dəyərli dostlar, onu da nəzərinizə çatdırım. Lincoln-la ilk görüşdə, yəni ki, yanınıza gəlir, süni örtükdə oynuyordu və Qarabağ komandası olduqca çətinlik çəkdi həmin görüşdə.
Ümid edək ki, bu görüşlərə olmaz, HİK komandasını məğlub etməyi bacararaq. Uğurlar Qarabağ, uğurlar Qurban Qurbanov, yeni transferlər gözləyirik. Azərkeşlərin istəyi, tələbi budur. Bunu nəzərə almanızı xəbər aparıcı kimi tövsiyə edərdim. Növbəti videoda görüşmək ümidiylə sizlərlə sağlaşıram. Bura qədər izlədiyiniz üçün təşəkkür edirəm. Ekranda gördüyünüz videolardan birini seçib izləyə bilərsiniz. Sağ olun, sağlıqla qalın.